Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Müzəffər Azərbaycan ordusu Qubadlı rayonunun Zilanlı, Kürt Mahrızlı, Muğanlı və Alaquşaq kəndlərini işğaldan azad etmişdi. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Publika az xəbər verir ki, bu barədə Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev özünün rəsmi Twitter səhifəsində bildirib.